Qabaqda hündür mərtəbəli binalarda qalxıb enməni asanlaşdırmaq üçün liftlərdən istifadə olunur. Liftlərdə bəzən problemlərlə rastlaşırıq. Bu problemləri aradan qaldırmaq üçün çağırış düyməsindən istifadə olunur. Lakin bəzi liftlərdə çağırış düyməsi olsa da bundan istifadə etmək mümkün deyil. Bəzi liftlərdə isə ümumiyyətlə çağırış düyməsinə rast gəlmək mümkün deyil. Bununla bağlı Azad İstiklalçılar Birliyinin sədri Eyyub Hüseynova müraciət etdik. Ekspert bildirdi ki, köməyə çağırış sisteminin fəaliyyət göstərdiyi otaqlar olmalıdır. Liftlərin keyfiyyətsizliyinə bağlı, liftlərin köhnə olması ilə bağlı, xüsusən liftlərdə çağırış düyməsinin işləməməsi və yaxud çağırış düyməsi işlək olsa da çağırışa heç kəsin cavab verməməsi ilə bağlı şikayətlər gəlir. Çox təəssüflər olsun ki, şəhərimizin lift infrastrukturu həddindən artıq köhnəlifdir və mövcud liftlərdə də problemlər, mövcud hətta təzə liftlərdə də problemlər var. Öncə dediyim kimi, təzə və işlək liftlərdə problem çağırış düyməsinin işlək olsa da çağırışa heç kəsin cavab verməməsi məsələsidir. Ona görə vətəndaşlara, istehlakçılara, liftdən istifadə edən insanlar üzümü tutub deyirəm ki, liftdə çağırış düyməsi işləmirsə və yaxud çağırış düyməsi işləyir, lakin o çağırışa heç kəs cavab vermirsə, belə liftlərdən istifadəyə son qoyulmalıdır. Və vətəndaşlar təşəbbüs göstərməlidir, müvafiq idarələrə, müvafiq qurumlara müraciət etməlidir, mütləq və mütləq çağırış düyməsinin işləməsinə nail olmalıdırlar və çağırışa kiminsə cavab verməsinə nail olmalıdırlar. Məsələ ilə əlaqədar paytaxt sakinlərinin fikirləri də bir mənalı deyil. Ya liftdə əməkdürmə işləmir, belə ki, liftdə ehtiyac olunur olmasına. Biz çağırış düyməsi işlətmirik. Lazım olanı eləyiniz, liftdə qalanı nə eləyiniz? Fövqəldə hallara zəng eləyirik. Tezə binalarda bəlkə var, bizdə yoxdur, köhnə binalarda yoxdur. Heç görməmişsiniz? Yox. Rast gəlmişəm, amma ki, bizim lift normal işlədiyinə görə ondan istifadə eləməmişəm. Siz necə? Mən istifadə eləməmişəm. Olmaması pisdir. Əlbəttə, liftdə adam qalsa, o çıxılması, oradan çıxması üçün bir şərait olmalıdır. İndi o mütləq olmalıdır, o düyünə. Düyməsi olsa da, lakin ondan istifadə etmək mümkün deyil. Təxminən 10 dəqiqə keçməsinə baxmayaraq, çağırış düyməsinə cavab verən olmadı.